İsmayıl rayon icra hakimiyyəti başçısının İsmayıl şəhəri üzrə icra nümayəndəsi Məhərrəm Məhmədovun qanunsuz hərəkətləri barədə daxil olmuş məlumatlar əsasında Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq tərəfindən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri həyata keçirilib. Şəhər İnzibati Ərazi Dairəsi üzrə nümayəndəliyin inzibati binasına və Məhərrəm Məhmədovun rayonun Mincan kəndində yerləşən yaşadığı evə baxış keçirilərək müxtəlif fiziki şəxslərə məxsus plastik bankartlar aşkar edilib və sonuncu dəfə öz yaxın qohumlarının adlarına formal olaraq rəsmiləşdirilməklə müxtəlif sayda plastik bankartlarının alınmasına nail olunduğu müəyyən edilib. Bu yolla ümumilikdə 2016-2020-ci illər ərzində 12.400 manat məbləğində vəsaiti qanunsuz olaraq mənimsəmişdi. Bununla yanaşı, baxış zamanı nağd pul ayrı-ayrı şəxslərin adlarına güya işləmələri barədə verilmiş qanunsuz arayışlar və onlara dair qeydlər. Ha belə, az təminatlı ailələrə yardım məqsədi ilə nəzərdə tutulmuş ərzaq bağlamaları və digər əhəmiyyətli sənəd və əşyalar aşkar edilərək götürülüb. İstintaq zamanı toplanmış ilkin sübutlar əsasında fakta görə Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin 311.1, yəni rüşvət alma maddəsi ilə cinayət işi başlanıb. Məhərrəm Məhmədov şübhəli şəxs qismində həbs edilib.